Azərbaycanın dövlət borcları deyəndə biz daha çox xarici borclardan danışacağıq. Çünki bizim ümumiyyətlə dövlətin borclarının böyük əksəriyyətini xarici borclar təşkil edir və ümumiyyətlə daxili borclarımızda bir dinamika yoxdur. O çox məhdud resursları var, o qısa müddətli, uzun müddətli bank dövlət istiqrazları var ki, onu banklar alırlar və yəni burada elə bir mühüm dəyişiklik yoxdur. Ancaq son illər yəni bu mövzunun da meydana gəlməsində səbəb budur ki, son illər Azərbaycanın xarici borçları artmağa başlayıb. Baxmayaraq ki, Azərbaycan çox böyük gəlirlər əldə edir. Bilirsiniz ki, neft sektorundan böyük gəlirlər əldə edir. Və bunun fonunda da bizim o biri tərəfdən xarici borclarımız artır. Deməli, çox böyük bir spektri var və dinamikada həddindən artıq yüksəkdir. Məsələn, burada müxtəlif problemlər var, ancaq biz əsas indi bu dəqiqə dinamikaya baxaq. Deməli, bax, belə bir mənzərə var. Qeyd edeyim ki, bunlar hamısı, məsələn, 2011-ci ildirsə, hesab edin ki, 2011-ci ilin əvvəlinədir. 2012-ci ildirsə, 2012-ci ilin əvvəlinə və 2013-cü ilin əvvəlinə. Yəni ki, biz hazırda elə bir ki, bunu başa vurmuşuq. Bu ikinci, yəni artıq Azərbaycanın borcları 5 milyard 362 milyon dollar artıq təşkil edir. Bir ildən sonra, gələn il, 2013-cü il başlananda Azərbaycanın borcları təşkil edəcək 7 milyard 226 milyon manat. Və görürsünüz, təxminən 2010-cu ilin sonuna 2 il ərzində 2 dəfə şey var. Təxminən 2 dəfə yox, haradasa bir 80% bir dəyişiklik gözlənilir. Və mən sizə deyim ki, bu hələ hamısı deyil. Əgər biz bura baxsaq, bax, detallı məlumat ancaq 2010-cu ilin məlumatlarıdır. Çünki ümumi borclar haqqında məlumat verilir. Bir neçə məsələ var ki, həm də bu narahat edici məqamlardan biri də ondan ibarətdir ki, birincisi, məsələn, başqa ölkələrdən fərqli olaraq Azərbaycanda xarici borclar üzrə icmal bir hesabat hazırlanmır. Əgər biz götürsək Ermənistanı, Gürcüstanı, Qazaxıstanı, hətta Qırğızıstanı, hətta Özbəkistanı hamısının deməli, xarici borclar üzrə illik icmal hesabat hazırlanır. Və bu hesabatı Maliyyə Nazirliyi hazırlayır. İndi o hesabatın keyfiyyətinin aşağısı, yuxarısı ola bilər, amma əksər ölkələrdə bu var. Amma Azərbaycanda belə bir icmal hesabat hazırlanmır. Yalnız indi yəni vətəndaş cəmiyyəti hökumətə bax, belə bir tövsiyə irəli sürür ki, belə icmal hesabat hazırlasın xarici borclar üzrə. İlk növbədə biz indi fikir verək ki, bu borclarımız hara gedir və ümumiyyətlə, yəni hardan gəlir, hara gedir və hardan gəlir. Bax, buna bir diqqət yetirək. Bu cədvələ fikir versəniz, bu 2010-cu ilin məlumatlarıdır və bizi narahat edən məqamlardan biri də ondan ibarətdir ki, fikir verirsinizsə, bax, burada cədvələ iki bir kolon var. Biri imzalanmış sazişlərdir, biri artıq cəlb olunmuş kreditlərdir. Yəni ki, imzalanmış nə deməkdir? İmzalanmış o deməkdir ki, növbəti illərdə onu da alacaq.
Yəni artıq imza atmışıq. 1 il keçər, 2 il keçər onların hamısını və çox sürətlə artır imzalanmış və yaxın bax indi məsələn bu 2010-cu ilin məlumatıdır. 8,7 milyard dollar xarici borc imzalamışıq. Hazırda artıq 11 milyardı keçibdir bu şeylər, bu sazişlər. Və bu da sürətlə artır. O biri tərəfdən də bu alınmalar da sürətlə artır. Gördüyünüz kimi, o biri cədvəldə gördük ki, məsələn, burada imzaladıqlarımızı artıq 2010-cu ildə imzaladıqlarımızı demək olar ki, bu il alacaq. Və bu da bax belə davam eləyəcək və yaxın bir iki ildə Azərbaycanın 10 milyarda çatacaq ki, xarici borçları. Bu da ümumi daxili məhsulun təxminən 20% həcmində ola bilər. Məsələn, indi bu dəqiqə hökumət köhnə rəqəmləri açıqlayır və deyir ki, narahatçılığa bir əsas yoxdur. Elə bu cədvəldə də deyəsən var idi ki, bəli, imzalanmışlar 18%, ancaq istifadə olunmuşlar 7,9%. Ancaq bu templə ki, biz xarici kreditləri alırıq, yaxın zamanlarda bizim artıq faktiki borçlarımız 20% həcmində olacaq. Bu artıq, məsələn, 8% demək deyil. Bu, kifayət qədər böyük rəqəmdir və riskli bir vəziyyət olacaq. Əsasən, hara xərcləyirik? Bax, fikir verirsinizsə, çox kiçik bir hissəsi iqtisadi islahatlar deyilən bölmədədir. Yeri gəlmişkən, bax, bir şey qeyd edirəm ki, imzalanmış müqavilələr üzrə artıq adam başına 972 dollar borcumuz olacaq və yəni bu da 1000 dolları keçəcək yaxın müddətdə, haradasa belə deyək 2013-2014-cü illərdə o səviyyəni keçəcək, artıq 1000 dollar hər vətəndaşın borcu olacaq. Bu iqtisadi islahatlarla bağlı borçlar, bunlar köhnə borçlardır. Yəni bu hazırda hökumət iqtisadi islahatlarla bağlı hər hansı bir kreditlər götürmür. Beynəlxalq Valyuta Fondundan ümumiyyətlə kredit götürmürük, dayandırmışıq. Dünya Bankından da iqtisadi islahatlar üzrə, yəni o institusional islahatlar üzrə hər hansı bir kredit götürmürük. Götürdüyümüz kreditlər yalnız, deməli, key kreditləridir, investisiya layihələridir. Əsasən, gördüyünüz kimi, deməli, 5 dənə sektora yönəlibdir. Ən böyük, ən çox gedir yol tikintisinə, nəqliyyat layihələrinə. İkinci yerdə gəlir elektrik enerjisi, sonra gəlir su təchizatı və melorasiya, sonra gəlir artıq neft, qaz, kimya, o cümlədən sonra da gəlir kənd təsərrüfatı layihələr. Sosial sahələr də var, onlar da təxminən elə neft, qaz səviyyəsindədir. Bu sosial layihələr də nədir? Məktəb, xəstəxana və s. bununla da bağlı kreditlər var. Müxtəlif banklardan da bax bu başlıqlar altında kreditlər götürürük. Bu siyahıya baxın, deməli, hər yerə borcumuz var. ən çox sözsüz ki, ən böyük donorumuz Dünya Bankıdır. Görürsünüz, bax, 3 milyard artıq biz müqavilə bağlamışıq. Sonra gəlir, ikinci sırada gəlir Yaponiyanın Beynəlxalq İnkişaf Agentliyi. Çox böyük, az bir qismini, deməli, üçdə birini. Yəni, mən onu qeyd edeyim ki, dünyada əsas borç verən 3 dənə bank var. Bu, Dünya Bankıdır,
Avropa Yenidən Qurma və İnkişaf Bankıdır və Asiya İnkişaf Bankıdır. Bu banklar, bu bankların siyasətləri var, onlara nəzarət edən qurumlar var, həm onlara o bankların donorları olan ölkələr var. Amerika, Avropa Birliyi ölkələri, Yaponiya o deməli banklara deməli nəzarət edən həm ölkə səviyyəsində nəzarət edirlər, həm də vətəndaş cəmiyyəti səviyyəsində. Eyni zamanda hansı ölkədəki bu banklar işləyirlər, o ölkələrdə də bu bankların siyasətinə nəzarət edən bunlara watchdog deyirlər. Yəni onlar məhz o bankların siyasətini izləyirlər. Müxtəlif regionlar üzrə şəbəkələşirlər və burada da əsas nəyə diqqət yetirirlər? Bu üç, yalnız bu üç bankın siyasəti var. Bu üç bankın müxtəlif məsələlər üzrə, tutaq ki, ətraf mühit, tutaq ki, satın almalar, insan hüquqlarından bağlı, köçürmələr, yəni insanları köçürmədən söhbət gedir. Sonra deməli, ictimaiyyətlə əlaqələr üzrə, hesabatlıq üzrə yalnız bax, bu üç bankın siyasəti var. Ona görə də bu bankların hansısa bir ölkəyə kredit verirsə, onları izləmək, onların layihələrini izləmək, onlarla bağlı məlumat almaq problem deyil. Yəni, hökumətimizdən istəyərik, verməsə, məsələn, Vaşinqtona Dünya Bankının ofisinə müraciət eləsə, istənilən bir vətəndaş ki, mən filan layihə ilə bağlı məlumat istəyir. Birincisi, çox zəngin web saytları var. Baxmayaraq ki, yəni, bu dəqiqə vətəndaş cəmiyyəti onlardan tələb eləyir ki, yerli dillərə çevirsinlər, məsələn, Azərbaycanda işləyirlərsə, bütün Azərbaycanla bağlı layihələr Azərbaycanca olsun, başqa ölkədə işləyirlərsə, o ölkənin dilində olsun. Bu tələblərə cavab verə bilmirlər, ancaq ümumi məlumatlar var. Məsələn, istənilən kredit sazişini o bankların saytlarından tapmaq olar. Ki, məsələn, Azərbaycan hökumətindən tutaq ki, imzalanmış Asiya İnkişaf Bankının arasında hər hansı bir yol nəqliyyat layihəsi üzrə kredit sazişini oradan tapmaq olar. Eyni zamanda onun icrasıyla bağlı hesabatları da almaq olar. Xüsusi onların xidmətləri var. Həmin o ictimaiyyətlə əlaqələr siyasəti imkan verir ki, onlardan bu məlumatları alaq. Mən bunları nəyə görə deyirəm? Ona görə deyirəm ki, Azərbaycanın bax, bu imzaladığı borc sazişləri ki var, bunların çox cüzi bir hissəsi həmin bankların payına düşür. Bax, fikir verirsinizsə, ən çox Dünya Bankıdır, sonra gəlir bu banklardan Asiya İnkişaf Bankı və Avropa Yenidən Qurma və İnkişaf Bankı. 604, haradasa 4 milyard. Təxminən yarısı həmin bu bankların payına düşür. Digər yarısı o bankların payına düşür ki, o qurumların payına düşür ki, onların heç bir siyasəti yoxdur. Yəni, onların ölkələr qarşısında, vətəndaşlar qarşısında hansısa bir öhdəliyi yoxdur. Onun borcu deyil ki, bizə informasiya versin. Onun borcu deyil ki, web saytını yaratsın və bizim ölkəyə verdiyimiz kredit layihəsinin sazişini oraya yerləşdirsin. Eyni zamanda onun hansısa bir borcu yoxdur ki, satın almalarla bağlı məlumat versin. Biz, məsələn, İslam İnkişaf Bankına bir dənə məktub yazsaq ki, və siz filan layihəni həyata keçirirsiniz, bizə məlumat verir. İstəsə verər, istəsə verməz. Ancaq o biri üç bank, onlar verməlidirlər. Onların borcudur bu. Çünki onların siyasəti var, o siyasətlər təsdiqlənib, onların öhdəliyi var. Həm öz donorları qarşısında, eyni zamanda kredit verdiyi ölkələrin vətəndaşları qarşısında. Bax, Azərbaycanda bu borclanmanın digər təhlükəsi ondan ibarətdir ki,
biz o banklardan, o qurumlardan böyük pullar alırıq ki, sonradan onları izləyə bilməyəcək. Yəni, nə vətəndaş cəmiyyəti bunu izləyə biləcək? Yəni, və xarici borç amili nəyə görə önəmlidir, ümumiyyətlə? Nəyə görə önəm verilir bütün dünyada? Ona görə ki, bu pulları dövlət alır, dövlət istifadə edir, ancaq bu pullar sonradan dövlət büdcəsindən qaytarılır. Yəni ki, bax, ona görə çox az göstəricilər var ki, onu adam başına hesablayırlar. Deyirlər ki, məsələn, nətər ki, ümumi daxili məhsulu hesablayırlar ki, adam başına bu qədərdir, yəni ki, faktiki olaraq ortalama hər bir vətəndaşın tutaq ki, qazandığı budur orta hesabla. Eyni zamanda xarici borçları hesablayırlar. Çünki büdcədən veririksə, deməli, biz veririk, vətəndaşlar verir. Vətəndaşlar haradansa bu vəsaitlər sabah hansısa maddələrin qısılması hesabına o borçlar qaytarılacaq. Ona görə bax, önəmlidir. Və burada da biz görürük ki, məsələn, çox maraqlı İran bankından tutmuş, nə bilim, Kuveyt bankı, hətta Qazaxıstana da borcumuz var. Daha çox da fikir verirsiniz, Ərəbistan yarımadasının pullarıdır. Bu, prinsipcə, onlar üçün bu yaxşı bir şansdır. Çünki onların çox böyük pulları var, həm dövlətlərin. Onlar o pulu xərcləməyə yer axtarırlar. Nə baxımdan? Yaxşı yerləşdirməyə yer axtarırlar ki, bu pullardan pul qazansınlar. Çünki bizim aldığımız bu kreditlər hamısı kommersiya kreditləridir. Azərbaycan bu ümumi daxili məhsulun, adam başına düşən ümumi daxili məhsulun səviyyəsinə görə o 2000 dolları yuxarı keçdiyinə görə artıq bir neçə ildir ki, biz yalnız kommersiya kreditləri alırıq. Məsələn, elə ölkə, Tacikistan məsələn hələ də güzəşli kreditlər alır bu banklardan. Amma biz artıq oradan keçmişik. Biz yalnız Dünya Bankından, Dünya Bankı bizim üçün bir şeydir. Bizə bir müştəri kimi baxır. Deyir ki, pulumu verəcəm. Bəzən tutaq ki, bizdə həm də sual yaranır. Məsələn, tutaq ki, prinsipcə Abu Dhabi fondunun nəyinə lazımdır ki, o pulu Azərbaycan hökuməti necə istifadə edir? O sazişini bağlayıb, beynəlxalq sazişdir. Hansısa sabah bir problemi yaranarsa, onu geri almaq məsələsi olarsa, onu beynəlxalq qanunvericiliklə, konvensiyalarla, məhkəmələrlə o problemi həll eləyəsidir. Ona görə onun üçün heç önəmli deyil ki, bu Azərbaycan hökuməti bu pulları nə edir. Digər bir məsələ, yəni borclarımızın başqa bir strukturu ki, illər, yəni neçə illik imzalamışıq və burada da məsələn şeyi görəcəyik. Biz təhlükəni görəcəyik. Fikir verirsinizsə, borçlarımızın daha çoxu 10 ildən 20 ilədək, yəni növbəti 10 ildən sonraki dövrə təsadüf edir. Bax, 10 ildən 20 ilədək. Yəni ki, bu günləri imzaladığımız borçların 60%-ni biz 10 ildən sonra qaytarmağa başlamalıyıq. 10 ildən sonra nə baş verəcək? Bilirsiniz ki, 10 ildən sonra Azərbaycanın neft gəlirləri də indiki səviyyədə olmayacaq, dəfələrlə azalacaq. İndiki beynəlxalq sazişlərdən əldə etdiyimiz neftin ən aşağı bir səviyyəsi olacaq, sonu olacaq. Həmçinin, əgər qaz sazişlərinin də Şahdəniz layihəsi də sürətlə icra olunarsa, onun da pik dövrü keçəcək. Yəni, elə bir ki, 10 ildən sonra bizi o gəlirlərimizin azalmasından yanaşı, o bu pulları da qaytarmaq vəzifəsi durur qarşımızda. Sonra digər bir məsələ,
Bu sadəcə bir statistika üçündür ki, hansı pulnamdı borçlarımızın əsasən? Əsasən ən çoxu dollarlandı. İkinci yerdə gəlir avro, üçüncü gəlir SDR. SDR bu da əslində Dünya Bankının beynəlxalq bəli, Dünya Bankının valyuta fondunun işlətdiyi, istifadə etdiyi valyuta şeyiydi. O valyuta yoxdur belə, amma onun məzənnəsi var. Onun şeyi var. O ondan ötürüdü ki, o banklar bunu ona görə istifadə edirlər ki, valyuta bazarındakı bu qalxıb enmələr və s. təsir göstərməsin. Sonra digər daha çox deməli imzaladığımız layihələrin biri də qeydi. Yaponiya yenidir. Bax, bu sadəcə statistika üçün, yəni sonradan kim istəyərsə mən bu cədvəli ona göndərə bilərəm. İndi baxaq görək bu pullarımızı kim istifadə edir? Yəni Azərbaycanda hansı qurumlar istifadə edir? Fikir verirsinizsə bax, Azərbaycanın Mədəniyyət və Turizm Nazirliyindən tutmuş Nəqliyyat Nazirliyinə kimi hamı borc alır. Yəni hamısı ölkədəki bu böyük pullar, investisiyalar, büdcə, bunlar azmış kimi, bax fikir verirsiniz, kim yoxdur? Sözsüz ki, ən çoxu Nəqliyyat Nazirliyidir. Tutaq ki, Nəqliyyat Nazirliyi avtomobil yolları çəkir. Baxmayaraq ki, hər dəfə eyni məsələn, tutaq ki, biz büdcə pullarının ara getdiyini müzakirə eləyəndə, orada da yenə birinci Nəqliyyat Nazirliyidir. Yəni, oradan da daha çox vəsait. Əsas işləyən olardı, ay sağ ol. Deməli, bax, görürsün Nəqliyyat Nazirliyidir. Sonra ikinci yerdə gəlir Azərenerji. Azərenerji əslində fikir verirsiniz, Nəqliyyat Nazirliyindən də çox vəsait istifadə edibdir. Yəni, və qalıq borcu da çoxdur. Azərenerji o əslində belə çox görsənmir. Çünki biz yolla gedib gəlirik, avtomobil yollarını görürük ki, orada iş gedir, burada gedir və yaxud da yol bağlanır, keçəndə görürük. Amma Azərenerjinin necə borclandığını görmürük. Düzdür, məsələn, bu qar yağanda, məsələn, Bakının bir çox regionları oldu, fasiləsiz elektrik təminatında da problemlər oldu. 8 saat verdilər, 8 saat kəsdilər. Ancaq istər-istəməz, bax, ən böyük investisiyaların gəldiyi qurumlardan biri də Azərenerjidir. Sonra fikir verirsinizsə, bax, sırf kommersiya əsasında işləməli olan qurumlar var. Yəni, bugünləri Azərbaycan Hava Yolları şirkəti kimə bir dotasiya verir, kimə bir güzəşt eləyir? Məsələn, onlardan desək ki, bileti bizə bir 10 manat aşağı satın, satarlar, satmazlar. Ancaq görürsünüz, o gəlirlərə rəğmən xarici borçları var. Yəni, mən sizə deyim ki, bu borçlar hamısı bunun təminatçısı dövlətdir. Sabah tutaq ki, Azal default oldu, qaytara bilmədi, bunu dövlət qaytarasıdır, bu borçların hamısını. Sonra digər, görürsünüz, neft şirkətinin də var, ancaq neft şirkəti yəni, qaytara bilər, prinsipcə böyük deyil onun dövlət təminatından aldığı borçlar. Neft şirkətinin özünün də digər borçları var ki, hansı ki, burada göstərilməyib. Onlar kommersiya borçlarıdır. Sırf öz aktivlərini girov qoyaraq götürdüyü borçlardır. O, orada dövlətin heç bir məsuliyyəti yoxdur. Məsələn, sabah qaytara bilməyəcək, Türkiyədəki petkimi verəcək kiməsə əvəzinə və yaxud da ki, yəni bu cür və yaxud da ki, Kulevo terminalını verəcək. Yəni, sırf o nöqtəyi nəzərdən götürülmüş kreditlərdir.
Amma fikir verirsiniz, bax, başqa böyük kredit alan qurumlardan Azersu açıq cəmiyyətidir. Melorasiya və su təsərrüfatı. Azersu'nun fikir verirsiniz, nə qədər böyük sazişlər imzalayıblar. Bax, çox az bir hissəsini biz istifadə eləmişik, ancaq görürsünüz 900 milyon. Sonra kənd təsərrüfatından da bağlı kreditlər var. Burada da müxtəlif ölkələrin deməli, bax, mənzərə bundan ibarətdir ki, Azərbaycanın bütün qurumları, bax, Dəmir yolu Nazirliyi də artıq alıb, ancaq hələ istifadə eləməyib. Böyük bir kampaniya var, qısası. Kredit almaq xarici dövlətin təminatıyla böyük borçlar almaq. Və burada da biz bütün spektri görürük. Həm elektrik enerjisi, sonra nə bilim, su təminatı, avtomobil yolları, kənd təsərrüfatı, bütün sektorlar, hətta nazirlikləri görürük. Fikir verirsiniz, Ekologiya və Təbii Sərvətlər Nazirliyi var, Səhiyyə Nazirliyi aydındır, ola bilsin ki, hansısa tiblə bağlı kreditlərdir. Hətta İqtisadi İnkişaf Nazirliyi də var, Dövlət Sosial Müdafiə Fondu var, Turizm Nazirliyi var. Digər bir, bu artıq gəldik biz elə bir ki, həmin borcların səviyyəsinə çatdıq. İndi bax, fikir verirsiniz, 2013-cü ilin əvvəlinə, yəni bu ilin axırına bizim borclarımız 7 milyard 226 milyon dollar eləyəcək və eyni zamanda əgər manatla götürsək, bu təxminən haradasa 6 milyard, eləmi? 6 milyard manat və bizim 2012-ci ilin sonuna, yəni bu il bizim ümumi daxili məhsulumuz da gözlənilir 43 milyard. 43 milyard haradasa 7-də biri təxminən 14-15% təşkil edəcək ümumi daxili məhsula nisbətdə. Bax, bunun özü artıq yəni riskli bir göstərici sayılır. 2010-cu ilə müqayisədə 2 dəfəyə qədər faktiki borclar da artmış olur.